Bu günlərdə İslam aləmi Məhəmməd Peyğəmbərin qızı Fatimə-i Zəhranın şəhadət günlərini qeyd edir. Bu münasibətlə ölkəmizdə, o cümlədən Qafqaz Müsəlmanları İdarəsində də bir sıra tədbirlər keçirildi. Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyxülislam Hacı Allah Şükür Paşazadə mərasimdə çıxış edərək xanım Fatimə-i Zəhranın şəhadət günlərinə həsr edilən tədbirlərin ənənəvi xarakter aldığını bildirib. Bugün bizim üçün bəlkə də bir qurtuluş günüdür. Fatimə günüdür. Əyyamul Fatimədir. Duaların qəbul olunan günləridir. Ehsanların qəbul olunan günləridir. Biz bu günü illərlə qeyd eləmiş. Hələ kommunist rejimi dövründə, Sovet dövründə biz Fatimə-i Zəhra, Əyyam-ı Fatiməni yaddan çıxartmamışıq, qeyd eləmiş. Qarabağ torpaqlarının azad olmasından sonra biz Əyyam-ı Fatiməni qeyd edirik. Allah Teala birinci bütün şəhidlərimizi, o torpaqlar üstündə şəhid olanları, dünyadan gedənləri rəhmət eyləsin. Bu günlər daha bir əlamətdar hadisə ilə də yaddaşlara və tarixə həkk oldu. Belə ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və 1-ci Vitse-Prezident Mehriban Əliyeva Bakının Suraxanı rayonunun Yeni Günəşli qəsəbəsindəki Xanım Fatimə-i Zəhra məscidinin yeni binasına baş çəkdilər. Məscidin qəzalı vəziyyətdə olan əvvəlki 2 mərtəbəli binasında dindarların ibadəti üçün heç bir şərait yox idi. Məsciddə eyni vaxtda maksimum 500-550 nəfər ibadət edə bilirdi. İbadət edənlərin sayı çox olduğundan, məscidə üz tutanlar məcbur qalıb, açıq havada ibadət edirdilər. Odur ki, qəsəbədə daha müasir və geniş məscid kompleksinin tikintisinə ehtiyac yaranmışdı. Qeyd edək ki, Prezident İlham Əliyevin tapşırığına əsasən, məscid kompleksi üçün müasir konsepsiya hazırlanıb və yeni bina inşa olunub. İndi isə məsciddə eyni zamanda 1800 nəfərin ibadət etməsi mümkün olacaq. Kompleksin inşası zamanı Abşeron məscidlərinin memarlıq üslubuna uyğun elementlərdən istifadə olunub. Buraya ağac materialından hazırlanmış şəbəkələr də daxildir. Məscid kompleksinin diametri 4 metr və hündürlüyü 42 metr olan 2 minarə və hündürlüyü 25 metr olan günbəz bəzəyir. Xatırladaq ki, ümumiyyətlə Azərbaycanda mütəmadi olaraq yeni məscidlər, eləcə də digər dinlərin ibadət ocaqları inşa olunur. Restorasiyaya ehtiyacı olan qədim tikililər yenilənir. Yeni Günəşli qəsəbəsində Xanım Fatimə-i Zəhra məscidinin müasir kompleksinin istifadəyə verilməsi də bir daha sübut edir ki, İslam mədəniyyəti ilə bağlı tarixi memarlıq abidələrinin, müqəddəs dini ibadət və inanc yerlərinin təmiri və bərpası ölkəmizdə dövlət siyasətinin vacib tərkib hissələrindəndir.